Da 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 Görkem o ince güzel nazik gelir görkemidir ayağım ayağım ayağım. Canəli Əkbərov gözünü sənətkar ailəsində dünyaya açdı. Uzun illər Lənkəran, Astara, lirik toylarını öz oxumaları ilə bəzəyən atası Xanəli kişi onun ilk müəllimi oldu. Hələ balaca ikən səslərini qramofon vallarından eşitdiyi Məşədi Məhəmməd Fərzəliyev, Cabbar Qaryağdıoğlu, Zülfü Adgözəlov, Xan Şuşinski, Mütəllim Mütəllimov, Seyid Şuşinski də onun estetik zövqünün cilalanmasına təkan verdilər. Sənətkarın heç zaman yaddaşından silinməyəcək xatirələrindən biri onun balaca Vilvan kəndində böyük Xan Şuşinski ilə görüşü oldu. O zamandan Canəli yəqin etdi, xanəndə olacaq.